Kardeşime koymayacağım kesmeye. Koymayacağım kesmeye. Koymayacağım kesmeye. Ama bir daha kaç. Aa, sana düdük koymuram da. Hop. Sən dövlət işçisisən. Sən mənə sən. O sənətə baxım da. Hə, sən bu xətti, sən bu xəttə prinsipə getmirsən ki, məndən 10.000 pul istəyirsiniz. Məndən 10.000 pul istəyirsən. Həri, Azarsu məndən 10.000 pul istəyir. Kişisən, kişiyəm mən, şübhəm var kişiliyimə. Görürəm da. Nə görürsən? Sən də pul istəmişsən. Daha Azarsunun adına həri. Sən istəməmişsən, mən istəməmişəm. Yox, mən istəmişəm. Yox, bəs kim istəyir? Azarsunun işçisidir. Əməkdaşlarının vətəndaşlardan rüşvət istəməsi ilə bağlı çox ciddi ittihamlar olan Azərsu Açıq Səhmdar Cəmiyyəti Heydər Əliyev prospektində inşa olunmuş yeni inzibati binasının üzlənməsi və təmirin yekunlaşması üçün 2017-ci ilin sentyabrın 5-də Alki İnşaat Sənaye və Ticarət Səhmdar Cəmiyyəti ilə 75 milyon manat dəyərində müqavilə bağlayıb. Olduqca şübhəli tenderlər keçirən və şübhəli biznes tərəfdarları seçən, büdcə ödəmələri əsasən kəsirdə qalan Azərbaycan dövlətinə məxsus ən böyük şirkətlərdən biri. Ancaq tikdirdiyi əzəmətli binanın üzlənməsi üçün 75 milyon manat xərcləmək qərarı verir. Benim adım Ramazan Biçər. Bu videoyu çəkmə səbəbim Azərsuda olan korrupsiyaya görə artıq alınan 6 milyon dolar pulun Alki ASC, şimdiki adı Akeli ASC sahibi Süleyman Babayev'den tutulması içindir. 2014 yılından 2018 yılları arasında Azerbaycan'da işlemişim. Bu şehirler Kaçmaz, Aktaş, Gence, Zerdap, Mugman, Azersu Tovur, Azersu yeni tikinti binası ve 10-15 tane kentte işledim. Alki inşaat sahibi. Şu an ismi değiştirilmiştir Akelik olarak. Sadece Kaçmaz'dan 6-7 milyon dolar arası pul artık almıştır. Subutlar elimde vardır, mevcuttur. Azersu Tower binasında yine aynı şekilde yapılan işlerle alakalı fiyat farkı fazla gösterilip alınmıştır. Gence'de yine aynı şekilde yapılan işlerle alakalı benim bildiğim. Aktaş şehrinde kanalizasyon sistemlerinde yine çekilişinde yine farklı işlemler yapılmıştır. Bu Türkiye şirketinin geçmiş emektaşlarından biri olmuş Türk vətəndaşı Ramazan Biçer'in hakkında bəhs etdiyi Azersu Tower, Azersu Açıq Səhmdar Cəmiyyətinin 2013-2015-ci illərdə Heydər Əliyev prospektində inşa olunmuş yeni inzibati binasının tamamlanmasına dövlət büdcəsindən daha 75 milyon manat xərclənib. Azersu Açıq Səhmdar Cəmiyyəti 2017-ci ilin sentyabrın 5-də bu məqsədlə Azərbaycanın Alki İnşaat Sənaye və Ticarət Səhmdar Cəmiyyəti ilə müqavilə bağlayıb. Bu ilin aprelində elan olunmuş tenderdə Bodratçıdan elektromexaniki, interyer və abadlıq işlərinin icrası, eləcə də bu məqsədlə mal material və avadanlıqların təchizatı və quraşdırılmasının tələb olunduğu bildirilir. Binanın tikintisi 2015-ci ildə başa çatsa da istifadəyə verilməyib. Yerli media tikintiyə 120 milyon ABŞ dolları ayırdığını yazıb. Azersu Açıq Səhmdar Cəmiyyətinin yeni inzibati binasını Koreyanın Harrim şirkəti layihələndirib. Tikinti işlərini isə bu ölkənin Halla Energing and Construction şirkəti icra edib. 20 mərtəbədən, 2 mərtəbəli zirzəmidən ibarət olan və 124 metr hündürlüyündə olan binanın yalnız yüzlənmə, interyer və abadlıq işlərinin icrası üçün
44 milyon dollardan çox pul xərcləndiyi Alk İnşaat Sənaye və Ticarət Səhmdar Cəmiyyəti ilə Azərsu Açıq Səhmdar Cəmiyyətini nə birləşdirir? Azərsu bina üzlənməsindən tutmuş kanalizasiya xətti. Su çəkilişinə qədər demək olar ki, əksər tenderlərinin qalibi elan etdiyi bu şirkət əslində kimindir? Rəhbərləri kimdir? Nə ilə məşğul olur? Bu kişi Süleyman Babayev, Alke İnşaat Direktörü, şu anki firmanın sahibi Akelik diye değiştirmiştir. Akelik ASC Grup. Bu kişi Azersun işlerini yapmakta. Kanalizasyon, içme suyu şehirlerde. Daha önce video yayınlamıştım. Bu Kaçmaz şehriyle alakalı. Kaçmaz şehrinin kanalizasyon sistemlerini teze çekilen yeni tikinti. Burada Azersu'dan alınan artık pulları ile alakalı. Şu an göstermekte olduğum bu yeşil renkteki yerler yapılmayıp fakat parası alınıp bunlardan her sokakta, küçede artık yazılıp lahiyede istenilen yere gönderebilirim. Şuradaki yerler. Faktiki baca derinlikleri. Misal için 1337'ye 2 bacası. 33-60, 34-84. Bunun faktiki derinliği misal için 2-10. Ama biz gösterilmiş ki 3 metre. Hani derinlik arttıkça pul kıymeti de arttığı için derin göstererek 6-6,5 milyon dolar artık pul almıştır Azersu'dan. Şirkətin şübhəli əməlləri təkcə şübhəli tenderləri udması ilə və layihələri iddia edildiyi kimi alayarımçıq yerinə yetirməsi ilə məhdudlaşmır. Azersu'nun əsas biznes və həm iddia edilən korrupsiya ortağı, həm də öz işçilərini işdən çıxartmaqla əmək haqlarını ödəməməklə də ad çıxarıb. Eyni zamanda bizə təqdim edilən materiallar sübut edir ki, Alk İnşaat Sənaye və Ticarət Açıq Səhmdar Cəmiyyəti məhkəmə qaydasında şikayət edən işçilərinə vəd verməklə və pul təklif etməklə susturmaq istəyib. Kendisi beni təhdid etdi, Süleyman Babayev eşimi təhdid etdi. WhatsApp'ta yazışmalarım var. Gördüğünüz gibi okuyabiliyorsunuz. Ramazan Biçer'in iddiası ile bağlı Azersu Açıq Səhmdar Cəmiyyətindən Bizim Yol infoya bildirib ki, özünü Alke İnşaat Sənaye Şirkətinin layihə rəhbərinin müavini kimi təqdim edən, əslində layihədə topograf kimi çalışan Ramazan Biçerin verdiyi məlumat həqiqəti əks etdirmir. Onun iddiaları Azərbaycan hökuməti və Yaponiya Beynəlxalq Əməkdaşlıq Agentliyi tərəfindən birgə maliyyələşdirilən kiçik şəhərlərdə su təchizatı və kanalizasiya layihəsinin məsləhətçi şirkəti olan Yaponiyanın TEK, Tokyo Engineering Company şirkəti tərəfindən də araşdırılıb və onların heç biri öz təsdiqini tapmayıb. Onun iddiaları əsassızdır və Xaçmaz şəhərində tikinti işləri layihəyə tam uyğun icra olunub. Lakin Kanal 13-ə daxil olan daha bir video müraciət bu mübahisəyə son qoyacaq qədər iddialıdır. Belə ki, Xaçmaz şəhər sakini Cəfərqulu Paşayevin müraciəti və layihədə nəzərdə tutulsa da, onlara su və kanalizasiya xətlərinin çəkilməməsi ilə bağlı şikayəti vəziyyəti tam aydınlaşdırır. Mən Paşayev Cəfərqulu, Xaçmaz şəhəri Qaraqutlu kəndi Ziyəb Niyazov sakini Süleyman Babayev yerin telefon nömrəsinə telefonu zəng etdim, xahiş etdi bizim küçədə və layihə nəzərdə tutulmuş sada amma çəkilməyən su və kanalizasiya xətti 18 ev üçün çəkilməsini xahiş etdik. Evlər 50 il bundan qabaq tikilmiş kupçalı evlərdir. Süleyman Babayev dedi ki,
sizin evlere kanalizasiya su çekme yattan çıkıp ve bana bir gün vakti verin 24 fevral 2019'da dedi. Ve 25 fevral 2019'da onun mahallede Mehmet ve Ruslan adlı işçi bizim mahalleye geldiler ve dediler Azersu az pul ayırdı ondan çekebilmemişik. Aslında bu işi Avke firması görmeli idi. Lahiyeti nezarda tutulmuşsa da çekilmedi. Hürmetli Azersu'nun müdürü Kohmat Hüseyinov sizden xahiş edirik ki bize köməklik göstərəsiniz. Göründüyü kimi, vətəndaşın müraciətinə Alka Açıq Səhmdar Cəmiyyətindən verilən cavab isə belə olur ki, güya layihədə nəzərdə tutulsa da, Azersu layihənin icra edilməsi üçün pul ayırmayıb. Bəs ayrılan pullar o zaman kimin cibində ilişib qalıb cənablar? Bəlkə Ramazan Biçerin təkcə Xaçmaz rayonuna aid 6,5 milyon dolları korrupsiya iddiası tam əsaslıdır. Bu pul baca derinliklerinden ve artık atılan bacalardan. İşte baca derinlikleri düz yazılmayıp, faktiki olan yazılmayıp, ne kadar pul çok nereden gelirse ona göre derin kısmından yazılıp. Ama her köşede hani baktığınızda, sokağa gittiğinizde şu bacalar yok. Faktiki yerinde yok. Fakat pulu Azersu'dan alınıp, su da aynı şekilde yaklaşık olarak 270-280 tane kanalizasyon evseli artık alınıp evsel olarak suda da aynı 260-270 artık alınıp. Yerli medyada da Azersu Açıq Səhmdar Cəmiyyətinin 100 milyonluq layihələrində mənimsənilən milyonlarla bağlı çoxsaylı xəbərlər dolaşmaqdadır. Günxəbər.com saytının yaydığı bir məqalədə deyilir. Azersu Açıq Səhmdar Cəmiyyətinin həyata keçirdiyi su və kanalizasiya layihəsi çərçivəsində Dünya Bankı ilə Azersu arasında bağlanmış müqavilələrə Azersunun xarici sərmayələr üzrə sədr müavini İlqar Tağıyev nəzarət edir. Tağıyev xarici sərmayələri nəzarət etməklə bərabər həm də xarici şirkətlərin ölkəmizə gəlib iş görmələri və onlardan müəyyən haqqın alınması ilə məşğuldur. Azersu Açıq Səhmdar Cəmiyyətinin rayonlarda Dünya Bankı ilə razılaşdırılmış su və kanalizasiya layihəsini ən çox həyata keçirən şirkət TTŞ İnşaat Servisdir. Azersu Açıq Səhmdar Cəmiyyətinin sədri Qoxmaz Hüseynova yaxın olduğu deyilən TTŞ İnşaat şirkəti son 3 ildə ölkənin müxtəlif rayonlarında su və kanalizasiya layihələrini həyata keçirib. Şirkətin gördüyü işlər Qəbələ şəhərində PVT Weiser şirkəti ilə birgə 64 milyon manatlıq, Beyrəqan rayonunda TTŞ İnşaat və GMBH şirkəti ilə 48 milyon manatlıq, eyni zamanda Qusar, Xaçmaz, Xızı rayonlarında yarımçıq qalmış işlər üçün 17 milyon manatlıq layihələrin həyata keçirilməsindən ibarətdir. Əlavə olaraq Günxəbər.com saytı yazır ki, Azersu rəhbərinin xarici səhmlər üzrə müavini İlqar Tağıyev Göyçay şəhərində Türkiyə şirkəti Alko İnşaat San və Tik Aş həyata keçirdiyi 19 milyon manatlıq layihədən adı çəkilən şirkətdən götürülən işin dəyərinin 10%-ni rüşvət olaraq alıb. Sayt davam edərək daha sonra yazır. Azersu rəhbərliyi mavini İlqar Tağıyev vasitəsilə Göyçay şəhərində Türkiyə şirkəti Alko İnşaat San və Tik Aş həyata keçirdiyi 19 milyon manatlıq layihədən görülən işin dəyərinin 10%-ni alıb. Ağdaş rayonunda Atinakmo İnşaat və Tik Aş'ın həyata keçirdiyi 67 milyon manatlıq layihədən isə 25% Çukurova Su İstilik Quraşdırma Birgə Müəssisəsinin Naftalan şəhərində həyata keçirdiyi 24 milyon manatlıq layihədən 10% Qəbələ şəhərində təkrarən Alki Alkata şirkətinin həyata keçirdiyi 65 milyon manatlıq layihədən isə 25% haqq alıb. Son 3 ildə TTŞ İnşaat şirkətinin su və kanalizasiya layihələrində tender qalibi olması və 100 milyonlarla manatlıq layihələrin bu şirkətə verilməsi isə birbaşa Qoxmaz Hüseynovla İlqar Tağıyevin birgə əməliyyatıdır. TTŞ İnşaat şirkəti Qoxmaz Hüseynovun ailə üzvlərindən birinə məxsusdur. Həmin şirkət Qoxmaz Hüseynovun qardaşı Məhəmməd Hüseynov və qayni Namiq Cəbrayılov tərəfindən idarə olunur. Bəs Azərbaycanın əsas su təchizatını həyata keçirməli olan Azersuya dövlət büdcəsindən Dünya Bankından və digər mənbələrdən ayrılan üst-üstə milyard dollara çatan məbləğlər qarşısında ölkənin su təchizatı həll edilibmi? Arada olur şəhəsində, 3 gündən bir gəlir. Hansı ərazidə yerləşiyorsunuz? Sürü Təpə.